Lənkəranda 1992-ci il təvəllüdlü Seymur Bayramlı tanışı, 2003-cü il təvəllüdlü Tofsif Nəsrovu öldürüb. Seymur kassir işlədiyi Lənkəran rayonunun Vələdi kəndində yerləşən Mandarin restoranında ofisiant işləyən Tofsifin 17 noyabr 2022-ci ildə restoran rəhbərliyi tərəfindən ona həvalə edilmiş səlahiyyətlərinə uyğun olaraq restoranın müəyyən edilmiş geyim və müşahidələrə xidmət qaydalarının nöqsanlara yol verməsi, həmin qaydalara riayət edilməməsinin zərurluğu ilə əlaqədar yaxasından tutaraq dartıb. Tofsifə kəskin formada irad bildirdikdən sonra aralarında yaranmış mübahisə və münaqişə zamanı ona söyüş söyməsinə görə işdən çıxdıqdan sonra WhatsApp ani mesajlaşma proqramı vasitəsilə sonuncunun yazdığı mesajı görüb. Seymur mobil telefon vasitəsilə əlaqə saxlayaraq söyüş söyməsinə aydınlıq gətirməsi üçün Tofsif Nəsirovun onunla görüşməsi barədə təklifi ilə razılaşıb. O, görüşəcəkləri yeri dəqiqləşdirmək məqsədilə bir neçə dəfə mobil telefon əlaqəsi saxlayıb, həmin gün saat 23:50-də Lənkəran şəhəri Füzuli küçəsində 4 yol adlanan ərazidə yerləşən qəbristanlıqda, daha sonra isə həmin yerin yaxınlığındakı Elit Plastion klubunun qarşısında tanışları ilə birlikdə gəlib. Seymur Bayramlı Tofsif Nəsirovu ilə görüşərək yenidən təxminən saat 10 təxminən 10-15 dəqiqə mübahisə və münaqişə edib. Tofsif Nəsirovun ona yumruq və təpik zərbələri vurmasından sonra əlbəyaxa olarkən aralarında şəxsi münasibətlər zəminində yaranmış münaqişə zamanı noyabrın 18-də gecə saat 00:15-də əvvəlcədən yaşadığı evdən götürdüyü bıçaqla ona xəsarətlər yetirib. Tofsif aldığı xəsarətlərdən ölüb. Hadisəni törədən Seymurun barəsində Cinayət Məcəlləsinin 120.1 qəsdən adam öldürmə maddəsi ilə İttiham elan edilib. Cinayət işi üzrə təqsirləndirilən şəxs qismində ifadə verən Seymur ona elan olunmuş ittiham üzrə özünü qismən təqsirli bilib. O bildirib ki, onun Tofsif Nəsirovla münasibətləri yaxşı olub, onunla əvvəllər mübahisəsi olmayıb. Hadisədən 3-4 gün əvvəl Tofsifin özünün müştərilərin yanında yaxşı aparmadığını görmüşəm. İşlədiyimiz yer ailəvi restoran olduğundan ona başa salmışam və sonuncu mənə başa düşüb. Hadisə günü restoranda müştərilər olub. Tofsifin sinəsinin açıq olduğunu görüb, bu barədə ona təkrar irad bildirdim. Tofsif isə mənə aqressiv cavab verdi. Birlikdə restoranın həyətinə düşdük. Həyətdə onu ətraflı başa salıb, işini davam etdirmək üçün yenidən yuxarı göndərdim, deyə təqsirləndirilən şəxs ifadəsində göstərib. Təqsirləndirilən şəxs qeyd edib ki, bir müddət sonra özü yuxarı qalxdıqda Tofsifin fikirli halda olduğunu və yemək yemədiyini görüb, ürəyində dolandığı üçün onu yenidən yanıma çağırdım. Onunla söhbət edərək başa saldım. Bundan sonra Tofsif yemək yiyərək çay içdi. İş vaxtı qurtardıqdan sonra birlikdə maşınla zarafatlaşa evə gəldik. Yolda evlərinin yaxınlığında maşından düşüb evə getdi. Bir az keçəndən sonra Tofsif mənə mesaj yazaraq görüşmək istədiyini bildirdi. Tofsifə zəng etdim, nə məsələ olduğunu soruşdum. Tofsif təkidlə mənimlə görüşmək istədiyini dedi. Şəhərə gəlməyimi bildirdi. Ona gecə olduğu üçün məhəllədə taksi olmadığını, məhəllələrin yaxın ərazidə olan Kürə adlanan ərazidə yerləşən çayxanaya gəlməsini, onunla orada görüşə biləcəyimi dedim. Bir müddət sonra Tofsif zəng edərək həmin yerin yaxınlığında olan qəbristanlığa gəlməyimi dedi. Evdən çıxıb ayaqqabılarımı geyinəndə gözümə bıçaq sataşdı. Həmin bıçağı piyada gedəcəyimə görə yolda itləri qorxutmaq, özümü müdafiə etmək üçün lazım olar deyə özüm ilə götürdüm. Sonra Tofsifin dediyi yerə gələrək onunla görüşdüm. Orada Tofsifdən başqa bir neçə nəfərin də olduğunu gördüm. Tofsifə həmin şəxsləri nə üçün çağırdığını dedim. Həmin vaxt Tofsif yaxınımdan yapışaraq mənə başı ilə zərbə vurdu. Bu zaman arxadan da başıma zərbə dəydi. Zərbənin təsirindən başımdan qan axmağa başladı. Bundan sonra məni vurmağa başladılar. Mən yerə yıxıldım. Yerdən qalxdım. Lakin həmin şəxslər məni vurmağa davam etdikləri üçün
yerə yıxıldım. İkinci dəfə yerdən qalxanda cibimdəki bıçağı yadıma düşdü. Bıçağı çıxarıb özümü qorumaq üçün sağa-sola hərəkət etdirdim. Birdən bıçağın kiməsə dəydiyini hiss etdim. Bıçaqla kiməsə vurmaq fikrim olmayıb, sonra onlar ayrılıb başımda qan gəldiyi üçün yıxıla-yıxıla evə gəldim. Evdə başıma yod vurdum. Könüllü təslim olmaq üçün polisə getdim. Polis şöbəsinin qarşısında bir polis əməkdaşına yaxınlaşdım. Hadisənin ona danışdım və onunla birlikdə polis şöbəsinə daxil olaraq özümü könüllü təqdim etdim. Əməlimdən peşmanam deyə təqsirləndirilən şəxs ifadəsində göstərib. Bu cinayət işinə Lənkəran Ağır Cinayətlər Məhkəməsində baxılıb, məhkəmənin hökmü ilə Seymur 10 il müddətinə azadlıqdan məhrum edilib, onun cəzasını ciddi rejimli cəza çəkmə müəssisində çəkməsi müəyyən edilib.